Hazırlanması fərqli, amma dadı gözəl olan balıq resepti bölüşürəm. Əvvəlcə balığın üzərinə duz, istiot və bitki yağı əlavə edib qarışdırıb 1 saat gözlədirəm. 2 diş sarımsaq və 3 ədəd pomidoru doğrayıram. Balığın hər iki tərəfini yüngülvari qızartdıqdan sonra tavadan yığıb, tavaya 50 qram yağ əlavə edib sarımsağı qovururam. Üzərindən doğranmış pomidoru və ispanaxı əlavə edib bir neçə dəqiqədə qovurduqdan sonra üzərinə 35%lik qaymaq əlavə edib tavanın qapağını örtüb 15 dəqiqə bişirirəm. Az istilikdə. Üzərinə qızardılmış balıqları yığıb, yenidən tavanın qapağını örtüb orta istilikdə 10 dəqiqə bişirirəm. Həm dadı fərqli, həm də ki ləzzətli.